Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Tünzalə Ağayeva bir müğənni kimi artıq tükənib. Referansas xəbər verir ki, bunu Qaynarinfoya açıqlamasında şair və jurnalist Anar Vəzirovlu xalq artisti Tünzalə Ağayevanın açıq-saçıq səhnə geyimlərinin sosial şəbəkədə tənqid edilməsindən danışarkən deyib. Anar Vəzirovlu hər bir insanın tükənən vaxtının olduğunu xatırladıb, müğənnilər isə tükənəndə pul xərcləmək istəmirlər. Baxırsan ki, mahnının sözlərini də musiqisini də özləri yazır və həm də oxuyurlar. Müğənnilər tükənəndə bilmirlər nə etsin, başlayırlar başqa şeylərlə özlərini gündəmdə saxlamağa. Məsələn, ədəbazlıqla, soyunmaqla və əs. Vaxtı ilə Tünzalə səhnəyə necə çıxmışdı? Baş örtüyü ilə özünü izləyiciyə sevirməyi bacardı, tanıtdı. Tünzalə bu rolu o vaxt oynadı ki, rayondan təzə gəlmişdi. Amma indi baxın ona, görün rayondan gələn adamdan əsər əlamət var. Özü də insanlara deyir ki, beyinləri yoxdur. İzləyicini təhqir edir. Anar Vəzirovlu hesab edir ki, Tünzalə Ağayeva izləyicinin, cəmiyyətin qədrini bilmir.